Salam əziz qardaşlar və bacılar. Bura Eyvazov Cəsarət Aydınoğlunun evidir. Hal-hazırda o yaşadığı, qaldığı ev bu vəziyyətdədir. Yəni ki, hər dəqiqə uçub adamı öldürə bilər. Özü də 35 yaşındadır. Hal-hazırda iki oğlu ailəsi ilə belə bir şəraitdə qalır. Bir otaq, yəni ev hal-hazırda. Çəkməyə də belə qorxuram. Ola bilsin, adamı öldürə bilsin. Yəni ki, hal-hazırda vəziyyət budur. Qardaşımız işləyir. Fəhləri ilə məşğuldur. Gəl, özün danış. Keç qabağa. Hə. Sən nə işlə məşğulsan? İşləyirəm fəhləsi ilə. Yəni ki... Uşağım var. Evi də görürsünüz. Vəziyyət bu vəziyyətdədir. Pistir, ev. Yəni, hər an uçub... İmkanım yoxdur, tikliyim. Fəhləçi ilə məşğulsan, evi güclə dolandırırsan, deyə? Yəni, ev tikməyə şərait imkanı çatmır. Yəni ki, imkanlı qardaşlar, bacılar, yəni ki, hamımız inanıram ki, belə qardaşa dəstək olub, yəni, bu vəziyyətdə onu xilas etməyi bacararıq. Çünki güc birlikdədir, inanıram ki, hamı öz köməyini əsirgəməz. Yəni ki, hərə bir 5 manatdan atırsa, yəni ki, inanıram ki, yəni ki, gözəl bir ev bunun üçün tikmək olar. 9 milyon Azərbaycan xalqı inanıram ki, hərə 1 manatdan atırsa belə bəs eləyir. Bizim bu gücümüz çatar. Yəni ki, iki oğlu var, uşaqdırlar, özü də fəhləçiliyinə məşğuldur. Yəni ki, evi güclə dolandırır, yəni ki, çörəyi, rasodu. Yəni ki, hal-hazırda evi, yəni yağışda bunlar... Belə bir əziyyət çəkirlər. Dam yoxdur. Evin şəraiti yəni ki, çox pisdir. Yəni ki, Aslar Arançası kəndində Eyvazov Cəsarət Aydınoğlu. İnanıram ki, hamımız öz köməyimizi əsirgəməyəcək. Sağ olun. Allah hamınızı canınız sağ eləsin. Allah köməyiniz olsun.